İzleyiciler, bugün ben size təbii yolla antibiyotik hazırlamaları öyrədəcəyəm. Cücələrə həm də toyuqlara vermək olar. Götürülən əsas vəsaitlər, bir baş soğan doğruyuram, bir iki dənə diş sarımsaq, bir stəkan üzüm sirkəsi, indi kimdə nə var onu eləyə bilər. Mən üzüm sirkəsini özüm evdə özüm hazırlayıram, yanında təbiidir. Bir xörək qaşığı da duz. Birinci mən sirkəni suda qarışdırıb qatıram. Sirkəni tökürəm suyun içinə, belə qarışdırıram. Sonra onu tökürəm bu 5 litr suyun içinə. Sonra duzumu əlavə edirəm onun içinə. Sonra da soğanı doldururum içinə. Bunları həm cücələrə vermək olar, həm toyuqlara vermək olar. Bunların hamısını gedirəm bunun içinə. Sarımsağını da tökək. Sonra bunu yaxşı-yaxşı qarışdırırıq. Qarışdırandan sonra bunu 5 gün, 6 gün, 1 həftə saxlayırıq bir qaranlıq yerdə. Ondan sonra istifadəsini İstəyirsiniz su formasında verə bilərsiniz, içə toyuqlar su kimi içsin. İstəyərsiniz çörəyə qarışdırın, yem kimi də verə bilərsiniz. Yəni, çox böyük effekt verir bu. Həftədə bir dəfə də verə bilərsiniz. Ayda, elə bir ki, istəsiniz ayda bir dəfə də. Ya ayda bir dəfə verəndə davradan verin ki, tamam, toyuqlara xeyir olsun. Bundan əlavə, gizikanı da doğruyur. Toyuqlara verəndə o da onlara yaxşı effekt verir.